Avqustun 5-dən daha 20 ölkənin vətəndaşı və bu ölkələrdə daimi yaşayanlar, eləcə də vətəndaşlığı olmayan şəxslər hava yolu ilə Azərbaycana giriş-çıxış edə biləcəklər. Bu barədə Dövlət Miqrasiya Xidməti, Nazirlər Kabinetinin xüsusi karantin rejimi müddətinin uzadılması və bəzi məhdudiyyətlərin aradan qaldırılması ilə bağlı tədbirlər barədə qərarını şərh edərkən bildirib. Qeyd edilib ki, bu halda ölkəyə giriş-çıxış edənlərdən bəzi sənədlər tələb olmayacak. Ülkeler Almanya, Avusturya, Belçika, Çekya, Danimarka, İrlanda, İspanya, İsveç, İsveçre, Kanada, Lüksemburg, Malta, Niderland, Polşa, Portugalya, Serbiya, Singapur, Slovakya, Slovenya ve Yunanistan'dır. Qeyd edək ki, bu halda yaşı 18'den yukarı olan şəxslər COVID-19 pasportu, COVID-19'a karşı tam peyvend olunmasını veya COVID-19'dan sağalarak immunitete malik olmasını təsdiq edən sənədi və uçuşdan əvvəl 72 saat ərzində verilmiş COVID-19'a dair PCR testinin negatif nəticəsini təqdim etməlidir. Yaşı 18'e dək olan şəxslər isə yalnız müvafiq testin nəticəsini, yəni PCR testinin nəticəsini təqdim etməlidir.